İndi isə qonaqların heyətinə nəzər salaq. Hafnar Fyodor da vəziyyət komandalarda hazırdır meydana daxil olmaq üçün. Hər kəs səbirsizliklə gözləyir və beləliklə hakimlər Brig 11 Atli Gudnason, 13 Thor Widdarson. Çox maraqlıdır ki, Thor Widdarson var. Biri Thor David Widdarson'dır, 10 nömrəli futbolçu, digəri isə 13 nömrəli Thor Bjarni Widdarson'dır. Kasim 22 və Jonathan Hand Inter isə ənənəvi Gön Hafnar Fjordorun kapitan Sarıq Dejeyunun köməkçiləri Simeon Slonchak, Igor Alyokhin, 4-cü hakim isə Sergey Bayko. 8-ci ində yaranıb bu ümini bizə xatırlatmış olar. Görüşün baş hakimi start işarəsini irəliyə bilmir hələ ki Jeremy Stairway. Növbəti 2-ci mərhələdə Asteras Tromsesi Interi məğlub edə bilmişdi. Atletik Bilbao paytaxtımıza gələ bilər. Çox üstünlük verir. Burada Jonathan Hendrick'in fəal olduğunu David Thor Widdarson. Kasim Dumbia. Samuel Tillen. Sol cinahtan Hafnar Fjordor'un hücumu. Kapı qarşısında David Widdarson. Yavaş-yavaş təhlükəli gəlməyə başlayıblar qonaqlar. Qapıya zərbə, hiləgər zərbə idi bu 22 nömrəli futbolçudan. Jeremy Servey, o da gəncdir. 24 yaşı var və ilk qapıya zərbə. Servey-dən uzaq 9-luğu nişan almaq istədi 22 nömrəli futbolçu. Top qapıdan aralı keçdi və həmin oyuncunu 15-ci il təvəllüdlü oyuncu. 20 yaşı var. Ümumiyyətlə, sevindirici haldır ki, Interdə Zoboy oyuncuları, xüsusilə də mərkəz futbolçuları cərmə meydançamızdadır. Kasim Dumbia, həmçinin Petr Widdarsonu görürük burada. Cərmə zərbəsi yerinə yetirilir, top ötürüldü qapı qarşısına və künc zərbəsi. Hafnar Fjordor. Küncərləni ayırt etməyə çalışır. Hər şey qaydasında görünür və Jeremy Servey küncərbəsi. Top ötürüldü. Jeremy Servey. Aldadıcı hərəkətlər. Hüseyin Seydov aldada bir. Kasim Dumbia, Hafnar Fjordor, Jonathan Hendrick, Jeremy Servey, Atterson. Bir Hendrick, Jeremy Servey, yerlə ötürmə, yenə də təhlükəli gəl. Top qonaqlardadır. Jonathan Hendrick oynayırlar, arxa zonada topu bir-birlərinə ötürürlər. Fuad Bayramovdan irəliyə. Durun hücumu davam edir. Jeremy Servey, bir rəqmini 41-ci dəqiqə, Hafnar Fjordorun hücumu. Diqqətli olmaq lazımdır, top qapının üstündən keçdi. Atli Gudnason. Görüşdəki bəlkə də ən real qol vəziyyəti idi. Hər şey bizim xeyrimizə bitdi. Bəxtimiz gətirdi. Yaxın məsafədən Gudnason topu qapının üstündən vurdu. Jonathan sağ cinahla oynadı. Rauf Əliyev. Onu topla təmin etməyə çalışır. Müdafiə və yarı müdafiə xəttimi. Söhbət Qəbələ Çukariçki maçından gedir ki, həmin görüşdə də 1-0 komand. Yeri gəlmişkən, Qəbələ Çukariçki maçında da ikinci hissə oynanılır. Hafnar Fjordorun hücumu və hesab bərabərləşir. İkinci hissə qolla başladı qonaqlar. Qolun təkrarına baxırıq. Burada sol cinah müdafiəçilərimizdən Kömür Səhv. Təbii ki, qapıcı da heç nə də bilmədi. Orada Fuad Bayramov da büdrədi. Kvekvirskiri də yıxıldı. Və bütün bu fikir verin çatışmazlıqlar Hafnar Fjordor komandasının lehinə işlədi. Və bundan maksimum dərəcədə istifadə edə bildilər. Hesab 1-1-dir. Təbii ki, bu hesab da bizi birinə o zaman əlavə vaxt ola bilər. İnter futbolçuları da bunu çox gözəl başa düşür. Elə baş məşqçi Zarsvanadze də yaxşı anlayır. Hər halda müdaxilə edə bilər oyuna. Dəyişiklik baxımından qapı qarşısına ötürmə, bu da ikinci gol. İkinci gol.
bu hesabda öne keçdi. Bugünkü görüşdə hesabda öne keçdi. Ümumi hesabı da bərabərləşdirdi və vəziyyəti də xeyli yaxşılaşdı. Hər halda 7 dəqiqə ərzində vurulan 2 gol əməlli başlamalarda ruh yüksəkliyi yaradacaq. Interdə nələr baş verir, müdafiə xəttində nələr baş verir? Bunu özünüz də görürsünüz. Inter qara zolaqdan çıxa bilir. Petr Vidarsson. İki daha da ruhlanır. Qonaq komanda. Qapı qarşısına ötürmə. Bəli, Zaurus Fanadze artıq dəyişiklik edir. 13 nömrəli kuboklarda, bu Avrokuboklarda Inter... Kassami Dumbia karşılaşmasında Udarson, Laşa Kasradze, Paulson, Jeremy Servi ikisi de sağ tarafındaydı, bu defa sol cinahdadır. Çok maraqlıdır, her üçünde de mübarizəni dayandırıb. Özü de ikinci mərhələdə. UEFA Çempionlar Ligasında 2010-2011-ci il mövsümü Lech Poznan'la mübarizə səfərdə minimal hesablı qələbə, amma Bakıda eyni hesabla məğlubiyyət. Təsnifat mərhələsi Yunanistan Asteras Tripoli komandası Interin rəqibi idi. Hər iki görüşdə eyni hesab qeyd alınmışdı, yenə də 1-1. Amma penalti seriyasında Yunanlılar daha dəqiq olmuşdular 4-2 hesabı ilə. Və üçüncü belə hal 2014-2015-ci il mövsümü yenə də... Jeremy Servi sürətlə keçdi mərkəz xəttini. Jonathan Hendrick. Jeremy Servi sıfıra inir. Ayaq üstə dura bilmir. Hətta Dumbia ona baxıram mən. İndi qapımız qarşısında Petr Vidarsson. Baxın, fikir verin. Hava mübarizəsini udur. Başla topu kənara vurur. Bundan sonra yalnız və yalnız meydandakı oyunçulara ümid edə bilər. Heimur Gudjonsson. Həmin ki müddəndə. Respekt. Hətta özü indi zərb indirdi. Özü indi zərb indirdi. Ayaq üstə güclə dayanıb. Bu da epizodun təkrarı. Səlahət Ağayev topu. Qayda bilmir. Zədəsi. Kəssi. Dünya. Afnar Fjordur komandasının hücumu. Top ötürüldü. Bu nəticə Atletik Bilbao'nu o cür komandanı Bakıya gətirir. Bizdə ilk oyun İspaniyada olacaq, amma daha bir böyük...